Dövlətlər və xalqlar arasında zəngin tarixi əlaqələri olan Azərbaycanla Gürcüstanın bu il diplomatik münasibətlərinin 30 ili tamam olur. Bu illər ərzində qarşılıqlı hörmət və etimad üzərində qurulan əməkdaşlıq xalqlarımız və ölkələrimizlə yanaşı bütünlükdə regiona, o cümlədən Avropaya böyük fayda gətirib. Xüsusilə də enerji, nəqliyyat sahələrində uğurla reallaşdırılan beynəlxalq layihələr əməkdaşlığın inkişafına münbit şərait yaradır. Biz qaz ixracatını dünya bazarlarına artırmaq fikrindəyik. Bu il 22 milyard kubmetr ixracımız olacaq, gələn il daha da artacaq. Bu ilin iyul ayında Avropa Komissiyası ilə Azərbaycan arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair memorandumda göstərilir ki, növbəti 5 ildə Azərbaycan Avropaya qaz ixracatını 2 dəfə artıracaq. Yəni bizim niyyətimiz bundan ibarətdir. İmkanlarımız da buna çatır və beləliklə biz planlaşdırırıq ki, 2027-ci ildə Azərbaycanın təkcə Avropaya qaz ixracatı 20 milyard kubmetrə çatacaq. Azərbaycanın sərmayəsi ilə həyata keçirilən layihələr əməkdaşlığı daha da gücləndirir. Ölkəmizin Gürcüstana qoyduğu 3 milyard dollardan çox sərmayə hər iki tərəfin marağına cavab verir. Bu ilin 9 ayında qarşılıqlı ticarət dövriyyəsi də 1 milyard dollara yaxınlaşıb. Qarşıdakı hədəf isə daha böyükdür. Gürcüstan Azərbaycan üçün önəmli ölkədir və eyni zamanda Azərbaycan da Gürcüstanın strateji tərəfdaşıdır. Biz artıq həyata keçirdiyimiz mühüm layihələri nəzərdən keçirdik. Bunlar tarixi layihələrdir. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum kəmərləri və orta koridor bizim həyata keçirdiyimiz layihələr bundan sonra da irəliyə aparılacaq və onları daha da sürətləndirmək niyyətindəyik. Gürcüstanla Azərbaycan həm də dünyada sülh və sabitliyi dəstəkləyən ölkələrdir. Bölgədə davamlı sülhün və təhlükəsizliyin təmin olunması, mehriban qonşuluq əlaqələrinin və əməkdaşlığın inkişafı üçün gərəkən addımları atırlar. Südabə Cahangirli, Ceyhun Vaqifoğlu, ASTV Xəbər.